Uşaq bağçaları bağlanmayacaq. Çünki məktəbə qədər müəssisələrdə distant təhsil mümkün deyil. Bu sözləri Təhsil Naziri Emin Əmirullayev Facebook sosial şəbəkəsində canlı yayımda bildirib. Nəzərə alsaq ki, bağçalar məktəbə qədər təhsil müəssisələri işləyən anaların, o cümlədən özəl sektorun, o cümlədən yaş öyrənməsini nəzərə alsaq ki, orada distant təhsil mümkün deyil demək olar. Yəni bu anlamdan bağçaların fəaliyyəti hələ ki davam etdirilir. Yəni bağçalar distant təhsilə və yaxud da bağlanmır. Növbəti günlərdə, növbəti həftələrdə bağçalar fəaliyyətini davam etdirəcək, amma yenə də insanlarımızdan həmin gigiyen, sanitar, higienik normalara əməl etməsi xahiş olunur. Təhsil Naziri Emin Əmirullayevin Facebook üzərindən suallara cavablandırması Real TV vasitəsilə də canlı yayımlanıb.